iki sükun toqqaşır. Lən olacaq, lən şəklində olacaq. İndi isə təkid-i nəfi istiqbal feilinə aid nümunələr. Yəni feilin arzu formasının inkar növünə aid, özə feilin məlum növünün, bu məhsul növlə də işlənə bilər. Məlum növlə də işlənə bilər. Demək, bir də deyirəm, feilin məlum növünün, feilin arzu formasının məlum növünün inkar, lən inkar ədatı ilə işlədilməsinə baxaq, feil nümunələrinə baxaq. Lən yəfşələ əsla uğursuz olmayacaq və yaxud heç uğursuz olmayacaq da demək olar. Lən yəlğəbə əsla oynamayacaq. Yəni heç oynamayacaq da demək olar. Lən yəftəhə əsla açmayacaq və yaxud heç açmayacaq. Lən yəzhəbə.